23 aprel Türkiyə Milli Suverenlik və Uşaq Bayramı münasibətilə qardaş ölkənin Gəncədəki baş konsulluğunda tədbir keçirilib. Baş konsul Zəki Öztürk 1920-ci ilin bu tarixində Ankarada fəaliyyətə başlayan Böyük Millət Məclisinin yaradılmasının əhəmiyyətinə toxunub. 99 ildir Türk dünyasına xidmət edən qurumun taleyüklü mühüm qərarlar qəbul etdiyinə diqqət çəkib. Milli suverenlik və uşaq bayramı tək Türkiyənin yox, Şimali Kipr Türk Cumhuriyyətinin də rəsmi bayramıdır. Bayram münasibəti ilə konsulluqda Gəncə Uşaq Evi sakinlərinin çıxışı olub, şeirlər söylənilib, rəqs nömrələri nümayiş etdirilib. 23 Nisan Türk tarihi için bir dönüm noktasıdır. İmparatorluktan ve sultanlık yönetiminden halkın yönetimine, hakimiyetin kayıtsız şartsız milletin olduğu bir yönetime geçişinde başlangıcıdır. Bunun için Türk tarihinde özellikle Türkiye'deki yeni modern devletin kuruluşundaki ilk adımdır.